Uşağınızın fiziki sağlamlığı qədər psixoloji sağlamlığı da vacibdir. Mütəmadi etdirdiyimiz tibbi dəyərləndirmə testləri kimi psixoloji və inkişaf dəyərləndirmə testləri də edilməlidir. Uşaq inkişafını ölçmək üçün zəka testləri, diqqət dəyərləndirmə testləri, psixoloji vəziyyəti müəyyən etmək üçün proyektiv testlər və inkişaf dəyərləndirmə testləri mövcuddur. Uşağınız haqqında ətraflı məlumat almağınız üçün bu testlərdən yararlana bilərsiniz. Hər vaxtınız xeyr olsun, yurdumun gözəl insanları. Yeni həftənin yeni günündə ekran qarşısında olan və Xəzər televiziyasını izləyən hər kəsi salamlayıram. Logos Psixoloji və Nikti İnkişaf Mərkəzinin təşkilatı dəstəyi Aminostil Dərman preparatının sponsorluğu ilə danışır psixoloq izləyirsi studiyada Vasif Akiflidir. Biz Aminostili təklif edirik. Amin turşuları ilə zəngin, damcı formalı Aminostil ilə uşaqlarınız sürətlə inkişaf edəcək, rahat qidalanacaqlar. Heç bir zərər olmayan bu məhlul immun sistemini gücləndirir və körpələrinizi müxtəlif xəstəliklərdən qoruyur. Uşaqlarda əqli və fiziki inkişafın, boyun uzanmasına və nitqin yaxşılaşmasına təsir göstərir. Aminostil yalnız uşaqlar yox, böyüklər də qəbul edə bilər. Aminostil sağlam inkişafın sağlam təməli. Məhlulu apteklərdən reseptsiz əldə edə bilərsiniz. Hər gün olduğu kimi bu gündə maraqlı və aktual bir mövzu ilə evlərinizin qonağı olacaq və sizləri maarifləndirməyə çalışacaq. Uşaqların məktəb dövründə yaşadığı çətinliklər mövzumuzdur. Qonağımız isə Logos Psixoloji və Nikti İnkişaf Mərkəzinin uşaq şöbəsinin baş psixoloqu, klinik psixoloq Anara xanım Quliyevadır. Xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun. Dəvətiniz üçün təşəkkür edirəm. Mən də sizə uğurlu həftə diləyirəm. Bol və diqqətli məlumatlı həftə olsun inşallah. Təşəkkür edirəm. Təbii ki, sizin kimi mütəxəssislərin də dəyərli məsləhətləri bizə lazımdır ki, həftəmizi sağlam və açıq zəka ilə başlayaq. Keçək sualımıza. Məktəbdə yaşanan çətinliklərdən hansı nümunələri çəkə bilərik? Vasif müəllim, ümumiyyətlə məktəbdəki çətinlikləri biz həm xüsusi, həm də ümumi belə deyək qruplara ayıra bilərik. Adətən bizim məktəb dövründəki çətinliklər dediyimiz zaman məktəbə adaptasiya problemləri, məktəbdə qrup arasında, yəni şagirdlər arasındakı münasibətlər çətinliklər, uşaqların müəllimlə olan çətinlikləri, uşaqların məktəbdə dərs prosesini düzgün mənimsəyə bilməməli, ümumiyyətlə məktəbin dərs dönəminin keçməyinə mane ola biləcək hər hansı bütün problemlər məktəbdəki çətinlik aid olur. Bir də bunun fərdi xarakter daşıyanı var. Yəni, uşağın fərdi olaraq özündən və yaxud da ki, ailəsindən qaynaqlanan problemlər. Məsələn, bizim məktəb fobiyası dediyimiz, məktəb qorxusu, dərsdək pedagoji bacarıqsızlıq, ailədən qaynaqlanan problemlərin məktəbə fokuslanması, bunlar isə fərdi xarakter daşıyan məktəbdəki çətinliklərdir. Yəni, heç kəs fikirləşməsin ki, məktəbdə çətinlik dediyimiz zaman sadəcə bunlar hamısı məktəbdə baş verməlidir və müəllim və ya şagird kollektivi ilə bağlı olmalıdır. Əlbəttə ki, yəni, bəzən valideynlər düşüncü dərslər çətindir, uşağın görə adaptə ola bilmir. Yəni, sırf dərslərlik bir şey deyil. Yəni, uşağın ailədə hətta qaynaqlanan problemləri məktəbə fokuslanır. Çünki biz bunu hər zaman eşitmişik ki, uşaq və valideynlər də bunu deyir ki, yəni, gündəlik məktəbdə keçirdiyi vaxtlar bəzən ana-ata ilə keçirdiyi vaxtlardan daha çox olur. Və bunu biz bir də göz önünə gətirsək, əlbəttə ki, uşağın həyatının böyük bir hissəsini, xüsusən yəni, məktəblilərin böyük bir hissəsi günü məktəbdə keçirir və hətta şəxsi inkişafındakı problemlər belə məktəbə proyeksiya olunur. Ola bilər, dərs prosesinə proyeksiya oluna bilər və çətinliklər paralel davam edə bilər. Mən nəzərə alsaq ki, pedaqoji yaş zamanı uşaqlar hər biri ailədən müxtəlif xarakterli uşaqlarla ünsiyyətə girməsi onların təbii ki, inkişafında Bəli. Çox böyük bir rol oynayır. Bəli. Bəs məktəbə adaptasiya necə aparılır? Bilirsiniz, hər insan həyatında dönüş nöqtəsi olan məqamlar var. Bunu sadədə mürəkkəbə belə deyə nizamlasaq, uşağın bağçaya getməsi, məktəbə getməsi, universitetə getməsi, iş həyatı, ailə həyatı, insanın hər həyatın dönüm nöqtələrində insan bir addım öncədən ona hazırlıq getməlidir. Bu vacib bir nüansdır. Hazırlıq ona görə getməlidir ki, yeni həyatın dönəm nöqtəsində həmin insanlar o çətin məqamlara düzdür. Bizim üçün məktəbə getmək, universitetə getmək, iş həyatı qurmaq, iş prosesi xoş bir hadisədir, xoş bir prosesdir. Ancaq buna hazırlıq mütləq getməlidir ki, o proses rahat keçsin. Buna görə də uşaqlarını məktəbə hazırlayan valideynlər ən azı 2 il öncəsindən uşaqlarını məktəb dönəminə hazırlamalıdırlar. Bu vacibdir. 2 il öncə.
Bəli, bəli, 2 il öncədən. Əbəs yeri məktəbə qədər hazırlıq proqramı və yaxud hal-hazırda Azərbaycan Respublikasının Təhsil Nazirliyində belə deyək də, qaydasına əsasən uşaqlar 1-ci sinifə getməmişdən 1 il öncə həmin məktəbdə müəllimin nəzarəti altında bəli, hazırlığa gedirlər. Niyə görə? Əslində burada pedaqoji baxımdan əlavə uşağın məktəb adaptasiyası, sinif otağının adaptasiyası, müəllimi tanıması, uşaqların qrup şəklində təlimə öyrəşməsi, bunlar hamısı yəni düşünülmüş bir prosesdir. Valideynlər isə evdən bunu aşılamadılar. Uşaq məktəbə niyə adaptasiya olmur? Çünki qorxur, həyəcan keçirdir. Məni burada qoyarsınız. Valideynlər buna? Biz hər zaman deyirik, çox maraqlı məqamdır. Valideynlər buna hazırdırmı? Ya mariflidirmi, ya biganə yanaşmırlarmı? Belə deyək də, tam marifli deyirlər. Gəlin, buradan belə ifadə eləyək. Tam marifli deyirlər. Bəli. Marifli deyirlər. Çünki uşaqlarımızı, övladlarımızı çox sarmalayırıq bəzən. Onu gözümüzün önündən o tərəfə qoymaq istəmirik. Hər şeyi onun əvəzindən mən eləyim. Baxın, Vasif müəllim, valideynlər gəlir şikayət eləyir ki... Uşağın uşaq bağçasına getməyə qoymayan atalar tanıyır. Bəli, bəli, ailələr qoymur. Yox, mən qoymuram, o qeyb orada nəyə edəcək? Və yaxud da analar olur ki, belə deyək də, özüm baxıram da işləmirəm. Bəli, bu proses... Əslində, bunlar hamısı yanlış düşüncələrdir. Sizin hər cür şəraitiniz ola bilər, amma uşağın məktəb-baxça kollektivinə öyrəşməsi önəmlidir. Bəli, bəli, bəli. Bəzən valideynlər gəlir deyir ki, məsələn, uşağım çantasını, qələmini sinifdə qoyur, papağını sinifdə qoyur, gəlir. Valideynə sadəcə bir sual verirəm. Uşağınızı sabah məktəbə gedəcək, axşamdan çantasını kim yığır? Deyir özüm. Deyirəm, məsələn, uşağınız bilir çantasını nə qoyursunuz, qələmini, dəftərini, pozanını. Deyir, yoxdur, yəni özüm yığıram, hazır eləyəm ki, uşağı məktəbə aparsın. Sual verin, bəs niyə məktəbdən əşyalarını evə gətirəndə o hər şeyi gətirməlidir? Axı, o bilmir, hazır deyil buna. Bəli, yəni avtomatlaşdırır uşaqlarımızı, gözümüzdən qoymayaq və uşaqlar avtomatik olaraq məktəb sinif otağında, yəni özünü sanki bir yad bir məkanda kimi hiss eləyirlər. Uşaq özü də məsuliyyət daşımır, özü toplamadığına görə, özü toxunmadığına, görmədiyinə görə. Biz də valideynlərə bunu aşılamalıyıq. Təşəkkür edirəm. Dəyərli izləyicilərimiz 404-31-10 nömrəsi ixtiyarınızdadır. Canlı bağlantıya zəng vura. Mütəxəssisimizə suallarınızı ünvanlaya bilərsiniz və 325-46-48 WhatsApp nömrəmizə suallarınızı yaza, cavablarınızı ala bilərsiniz. Qeyd edim ki, vaxt aralığından çatdırıb cavab verə bilmədiyimiz sualların cavabını mütləq mütəxəssislərimiz sizə geri dönüş edib cavablayacaqlar. Anar xan, bəs uşaqların məktəbdə keçirilən dərsə sevgisini əvəzində necə artıra bilərik? Sırf dərsdən. Bəli, bu dəqiqə mənə gəlir ki, bütün valideynlərin qulağı bizdədir. Çünki ən çox Çünki bəzən bir nüansada toxunum, sonra sizin cavabınızı alaq. Bəzən valideynlər istəyirlər uşaqları oxusun, akademik təhsilləri yaxşı olsun, pedagoji təhsilləri yaxşı olsun, amma onunla məşğul ola bilmirlər. Sadəcə bir istək kimi formalaşır bunlarda ki, uşaq oxumalıdır. Bəli. Amma oxumalıdırın arxasında hansı proseslər var, onu nəzərə almırlar. Ona görə cavabınızı siz verəcəksiniz. Bəli, mənə bizə diqqətlə qulaq asmalıdırlar. Çünki əvvəlcə onu vurğulayım ki, 10 yaşına kimi uşaqların oyun fəaliyyəti davam edir. Yəni, həyatı oyunla öyrənmək, təhsili oyunla öyrənmək, təlimi oyunla öyrənmək onlar üçün ən önəmli prioritetdir. Yəni, onlar oyun vasitəsilə istədiyiniz hər şeyi uşağınıza aşılaya bilərsiniz. Birinci yanlışımız uşaqların 10 yaşına kimi, yəni birinci sinifə başlayanda artıq bütün oyuncaqların yığışdırılması və yaxud da ki, dərs prosesinin böyük insanlardakı kimi monoton dəftər və kitabı qarşısına qoymaq və yaz, yəni əmr şəklində, bir tərəfli komanda şəklində yaz, oxu, mənə, belə deyək də, bildir. Bu cür şəkildə qurulan dərs prosesi uşaqda nifrət yaradır, uşaq dərsi təlimə xoşlanmır və təlimə uzaqlaşmaq istəyir. Saydığınız neqativlər zaten statistikada daha çox hal edilir, gözlə görünən səbəblərdir. Bəli. Bəs sevdirə biləcəyimiz səbəblər? Sevdirə biləcəyimiz səbəblər isə birincisi dərslərdə mütləq yanında yaxınlardan kimsə olmalıdır. Baxın, valideynlər ev tapşırıqlarında valideynlərdə biri mütləq yanında olmalıdır. Çünki nəyə görə uşaqlar bu doğmalıq hiss etdikcə, bu ağır prosesdə valideynin ona kömək elədiyini hiss edib buna həvəslə yanaşacaqlar. Hətta yenə vurğulayıram. Bəzən valideynlərin evdə işləri çox olur. Və bildirirəm ki, siz ehtiyac yoxdur dərs prosesinə tam fokuslanasınız, işinizi atıb uşağınızın yanında əyləşəsiniz. Uşağınızın dərs prosesi dönəmində sadəcə ara bir gəlib ona baxmağa, ona motiv verməyiniz, ona həvəsləndirməyiniz belə kifayətdir. Bir. İkincisi, valideynlərin özünün dərs prosesini fəlakətləşdirmə. Ən böyük travmalardan biridir. Valideynlər və yəni bizdə elə uşaqlar olub ki, biz onları sorğu keçirmişik. Onlar hansı dərsin necə olduğunu bilmirlər. Ancaq vurğulayırlar ki, o dərslər çox çətindir. Niyə deyir? Yəni tərəfi sonunda məlum olub ki, analarının özünün öz aralarında uşağın gücü çatmayacaq, dərslər çoxdur, necə eləyəcək, yazıq uşaq yatmır, oxumur deyəndə bu artıq fəlakətləşir və uşaqlar da öncədən, yəni əgər ana qorxursa, mən iki qat qorxmalıyam fikri yaranır və uşaqlar da dərsdən uzaqlaşırlar. Təbii ki, bir işə inanmaq onu etməyin yarısıdır. Valideynlər də təbii ki, orada diqqət etməlidirlər ki, uşaqlarını qorxutmasınlar ki, yox sən bunu bacarmarsan, sən bunu elə bilmirsən. Adi bir bəsit siz demişkən, çətindir demələri belə uşaqda artıq bir çətinlik yaradır. Ki, aha bu çətindir, mən bunu bacarmayacağam. Anar xanım, sponsorumuz
psixoloqumuz haqqında məlumat verim, yenidən qayıdaq mövzuya. Dəyərli izləyicilərimiz, verilişimizə Logos Psixoloji və Nitqin İnkişaf Mərkəzinin təşkilatı dəstəyi ilə baxırsınız. Logos Psixoloji və Nitqin İnkişaf Mərkəzində yüksək ixtisaslı mütəxəssislər tərəfindən sağlamlıq imkanları məhdud olan Down sindromu, autizm, zəka yetərsizliyi, zəka inkişaf yetərsizliyi, ümumi inkişaf ləngiməsi, çəkələnmə, nitq qüsuru, özgüvən əskiliyi, hiperaktivlik, davranış pozuntusu, məktəb fobiyası kimi bir çox narahatlıqlardan əziyyət çəkən uşaqlar üçün müalicəvi məşğələlər təşkil olunur. Mərkəzdə yaş məhdudiyyəti olmadan vətəndaşlar üçün peşəkar psixoloq, loqoped, pedaqoq, müalicəvi masaj və idman, məktəbə qədər hazırlıq xidmətləri göstərilir. Uşağınızda hər hansı bir psixoloji narahatlıq və ləngimə varsa, mərkəzin istənilən filialına müraciət edə bilərsiniz. Həmçinin ailə və qrup terapiyaları üçün ixtisaslaşmış mütəxəssislər, böyüklər üçün klinik psixoloqlar, Logos Psixoloji və Nitqin İnkişaf Mərkəzində xidmətinizdədir. Psixoloji sağlamlığınızı Logosa etibar edin. Digər sponsorumuz Unity Kompaniya şirkətinin Aminostil dərman preparatıdır. Aminostil əvəz olunan və əvəz olunmayan zülal kompleksindən ibarətdir. Nervoloji statuslu uşaqlara əsəbilik, yuxusuzluq hallarında, iştah zəifləməsi, boydan geri qalan, immunitet, yaddaş zəifliyi, çəki defisiti olan uşaqlara nitqin gecikməsi və çəkələmə, xroniki xəstəliklər keçirmiş uşaqlara əməliyyat sonrası sağalma müddətində və bir çox xəstələrin müalicəsində uşaqlarla yanaşı böyüklərə də tövsiyə olunur. Qeyd edim ki, bütün apteklərdən reseptsiz əldə edə bilərsiniz. Anarxan, bir məsələyə toxunmaq istəyirəm. Biz istər bizə yazılan mesajlardan, istər gələn zənglərdən hər zaman bir şeyin fərqindəyik. Regionlarda yaşayan vətəndaşlarımız daha çox problemlər olanda mərkəzə yönəlirlər və düşünürlər ki, mərkəzdə daha yaxşı nəticə əldə edəcəklər, müalicənin effekti daha yaxşı olacaq, istər diaqnostika, istər müalicə, istər hər hansı bir problem. Təbii ki, bu insanların özünə xidmətdə, özlərinin problemlərinin həllində çox yaxşı bir haldır. Amma biz hər zaman tövsiyə etdiyimiz nədir? Sırf logos olaraq. Çünki bu psixoloji diaqnostikalar olsun, loqopedik, pedaqoji problemlər olsun, Logosun region filiallarında, xüsusilə Bakıda yüksək ixtisaslaşmış mütəxəssislər fəaliyyət göstərir və elə oktyabrın 31-nə qədər də Logos Psixoloji və Nitqin İnkişaf Mərkəzi ödənişsiz konsultasiyalar həyata keçirdəcək. Bakıda yüksək ixtisaslaşmış mütəxəssislərin regionlarda həyata keçirəcəyi psixoloji, loqopedik, pedaqoji konsultasiyalardan hər kəs yaş məhdudiyyəti olmadan yararlana bilər və qeyd edim ki, Gəncə şəhərində oktyabr ayının 19-unda, yəni həftənin şənbə günündə şəxsən mən də iştirak edəcəm ödənişsiz konsultasiyada. Da hər kəs gələr və yararlana bilərlər. Belə, mövzumuz zəng var, xəttə. Alo. Alo. Salam, Cüneyl xanım, buyurun. Rahat edirəm. Xoşdur. Mən həkimə sualım vardı. Buyurun. Mənim qızım 7 yaşı var, serebral iflic xəstəsidir. Müalicə olunur hal-hazırda, amma deyərim ki, heç bir yəni mərkəzdə loqoped müayinəsində olmamışıq, heç bir söz demir. Bilmək istəyirdim ki, onu gətirsək, yəni onun xeyri olar, gəzməyinə gəzir, amma heç bir söz demir. Həm də anlayışı da yoxdur. Adını çağıranda çönür, cavab verir. Nəyisə deyəndə verir, amma heç bir dədə sözündən başqa heç bir söz deyə bilmir. Həkimə bu barədə müraciət eləmək istəyirdik, yəni gətirsək kömək olarlarmı? Xanım, sualım var ki, neçə ildir siz fizioterapiya, yəni ki, bu üzər iş aparırsınız, müalicə aparırsınız? Doğulandan elə bir yaşından, yəni müalicə olunur, nevroloji. Amma psixoloji, loqopedik heç vaxt görməmişsiniz, düzdür mü? Xeyr, xeyr. Yəni həkim də buyurmayıbdır. Ona görə, yəni indiyənin kimi heç bir, yəni elə loqoped müayinəsi, müalicəsi elə bir tədavi görməmişik. Aydındır. Çox sağ olun. Deməli, Vasim, uşaq serebral iflici ümumiyyətlə kompleks müayinə tələb edən, müalicə tələb edən bir narahatçılıqdır. Burada həm tibbi tərəfdən, həm isə psixopedoloji tərəfdən mütləq iş getməlidir. Təəssüflər olsun ki, məlumatlanma yəqin olmayıb valideyndə. Çünki artıq o uşaqların biz 3 yaşından etibarən reabilitasiyası ilə məşğuluq. İndi fürsətdən istifadə edib, hətta bizim pulsuz diaqnostikalardan istifadə edib, valideyn mütləq gəlsin. Çünki biz ona dəyərləndirmə testləri eləməliyik. Bütün regionlarda və paytaxt Bakının bütün filiallarında Logos Psixoloji və Nitqin İnkişaf Mərkəzində ödənişsiz konsultasiyalardan yararlana Amma bilərsiniz. Amma belə bir qısa bir şey deyim ki, yararı olacaq mı? Əlbəttə ki, olacaq. Yəni, yararı mütləq olacaq. 7 yaşından da belə olsa terapiya davam etməlidir ki, uşaqda hər hansı bir nəticə görsün. Təbii, valideyn. İllərdir boşuna edilmiş bir müalicələrin nəticəsində valideyn bir ümitsizcəsinə soruşur ki, yararı olacaq. Yararı olacaq.
Biz sizi gözləyirik Logos'da. Digər sualıma keçmək istəyirəm. Məktəb fobiyası nədir və necə yaranır? Bəli, Vasim, elə bundan öncəki sualımızın bir belə deyək də, bir qismi də buna ibarət ki, məktəb fobiyası ümumiyyətlə nədir? Uşaqlarda somatik göstəricilərlə özünü göstərir. Uşaq məktəbə getmək istəmir. Bir əvvəlcə bunları etirazlar və söz olaraq narahatçılıqlarla bildirir. Daha sonra isə vəziyyət ağırlaşdıqca artıq somatik əlamətlər ortaya çıxır. Uşaqda baş ağrılar, qarın ağrılar, qaytarma, bədən hərarətinin qalxması kimi bir çox somatik əlamətlər özünü göstərir. Buna səbəb nədir? Əlbəttə ki, uşağın valideynlərindən ayrı düşmə, valideyni itirə bilmə qorxusudur, ayrı qalma qorxusudur. Bu, onun mütləq pedaqoji tərəfdən akademik səviyyəsinə təsir edir. Valideynlər isə nə etməlidirlər? Yenə hazırlıq mütləq getməlidir. Məktəb hazır. İkinci növbədə adətən biz laqeyd ailələrdə, bir də nisbətən dominant ailələrdə bunu müşahidə edirik. Valideyni uşağa heç bir şəkildə şərait verməyən ki, uşaq öz istədiklərini eləsin, uşağı özü idarə edən, uşağın məsuliyyət alma hissini ümumiyyətlə əlindən alıb hər şeyi valideyn öhdəsinə götürən uşaqlarda məktəbdə fobiyalar yarana bilər. Amma belə bir şey deyim ki, təkcə bunu valideynə də yükləmirik. Biz adətən çox vaxt görürük ki, müəllim-şagird münasibətlərindəki problem də oradan qaynaqlanır. Hətta bir çox hallarda, yəni burada da valideynə məqər çoxu deyəcək, bizdə belə bir şey var. Müəllimin başqa uşaqla münasibətindən belə uşaq gərginlik keçirib onu öz üzərinə götürüb məktəbdən narahatlıq, gərginlik yaşaya bilər. Bütün bu əlamətlər məktəb fobiyasına səbəb olan əlamətlərdir. Korreksiyası tam vardır. Yəni valideynlər icazə verməməlidirlər ki, bu proses öz-özünə keçər deyərəkdən zaman alsın və bu uşağın dərs prosesini zəifləməyinə gətirib çıxarsın. Çünki məktəb fobiyasının problemli tərəfi də uşaq dərslərindən geri qalır, dərsdən imtina edir, öyrənmir və qulaq asmır. Aydındır. Çox təşəkkür edirəm ətraflı izaha görə. İzləyicilərimiz yazır bizə WhatsApp nömrəmiz üzərindən. Salam, 10 yaşında uşaq idmana gedir, bacarıqlıdır da. Amma yarışlara getmək istəmir, çox səs-küylü yerdir deyə həyəcanlanır, qorxur, nə edim? 10 yaş varsa artıq yeniyetmələrə giriş yaş dövründədir. Bəli, təşvişdən, təşviş narahatçılığı var ki, və bir də özgüvən və özünü qiymətləndirməkdə əksiklik var ki, həmin məkanlarda öz gücünün azalacağını və istədiyin nəticəni əldə etmədiyini düşünür. Ümumiyyətlə, biz hər zaman, yəni siz də bunu şahidəsiniz ki, biz bir yerdə deyirik. Amma bacarıqlıdırsa, valideyn gedir ki, 10 yaşındadır, idmana gedir və çox bacarıqlıdır. Biz valideynə görə. Bütün valideynlər gəlir öz uşaqlarının çox gözəl. Baxın, biz onu bacarıqsız olduqda. Biz onu, bəli. Bəzən valideyn ya görmür, ya görməz. Bəli, biz onun bacarıqsız olduğunu demirik. Yəni biz burdan sadəcə valideyn üçün çox bacarıqlı, çox yaxşıdır, əla, amma bir də o bacarığını cəmiyyət içində, sosial məkanlarda sərgilənməsi var. Biz ona dəstək olmalıyıq. Və ümumiyyətlə yeniyetmələrə mən hər kəsə burada vurğulayıram. Yəni bu fürsətdir də, bu dəqiqə diaqnostikalarımızda ödənişsiz yeniyetmələr mütləq bir dəfə də olsun psixoloq müayinəsindən keçməlidirlər. Çünki onların bəzən özünün ifadəsi, fikirlərini valideynlərlə zidd gəlir. Valideynlər tamam uşaq kimi başqa bir şeylər gözləyir. Yeniyetmə isə başqa bir şey ifadə etmək istəyir. Hətta nəncə yeniyetmələr mən tərəfindəyəm ki, uşaqlar da ümumiyyətlə ailə qrup terapiyaları, mən daha çox tərəfindəyəm ailə qrup terapiyalarının, çünki ailədə fərdlər bir-birlərinin xarakterlərini nə istədiklərini bildikdə tam da demokratik bir ailə formalaşa bilir. Digər izləyicilərimiz yazır, salam, mənim nəvəm birinci sinifə gedir, müəlliməyə fikir vermir, öz bildiyini edir, ona nə eləmək lazımdır? Allah saxlasın. Belə deyək də, uşaqlar bəzən ailədəki o rahatçılığı və qayda və nizamlar olmadığı təqdirdə məktəbdə elə qəbul eləyir və məktəbdə müəllimlə bu cür ünsiyyət qurmağını düşünür. Valideynlərə öhdəliyinə çox şey düşür, valideynlər nizamlamadılar. Çox istəyirəm, bu mesajın arxası var. Deyir, eyni mesajı fərqli-fərqli bölüb yazıblar. Sinif yoldaşlarından biraz balacadır boyda. Elə bilir ki, ondan hündür olanlar onu döyə bilər, onun gücü çatmaz. Haqqını tələb etmir, buna görə özünü müdafiə edə bilmir. 8 yaşı var, özünə inamı yoxdur. Birinci növbədə müəlliməni dinləmirsə, bu artıq ev ailə daxilində uşağın böyüklərə dominantlıq etdiyinin işarətidir. Yəni, uşaqlar əgər evdəki böyükləri idarə etməyə çalışırsa, yəni nənəni, babanı, ananı, atanı istədiyini etdirirsə, müəllimə də bunu bu cür olacağını düşünür və müəlliməni dinləmir. Hə, təbii ki, bir də burada diqqət əksikliyi pozuntusu ola bilər. Yəni, əlində olmayan səbəblərdən diqqətini verə bilməz, müəllimə qulaq asa bilməz. Bir də uşaqların böyük olması, bəli, bu artıq yaşıtlarla ünsiyyət problemlərinin göstəricisidir. Artıq burada bir psixoloqun belə deyək də yükü ağırlaşır, həm ailə ilə, həm uşaqla, həm məktəb kollektivi ilə birgə iş görməlidir, vacib şəkildə. Amma mütləq kolleksiyacı iş görməlidir. Bəli, mütləq. Yəni sadəcə biz oxuyub, məsləhət verib üstündən keçməliyik. İcazə verməsinlər ki, uşaqlarının bu narahatçılığı, yəni adi narahatçılıqlar onların məktəb fəaliyyətinə, məktəbdə akademik bacarıqlarına mənfi təsir göstərsin. Aydındır, çox təşəkkür edirəm. Digər izləyicimizin sualını oxuyum, yenə öz suallarımıza gələcəm. Salam, mənim qızım 4 yaşı var, doğuşda travmalı beyin təzyiqi olub, indi təzəlikcə danışır, bəzi hərfləri deyə bilmir.
məsələn, Y, F, I, C, K kimi hərfləri səsləndirmədə problemi var. Əvvəlcə onu deyim ki, biz bilirsiniz ki, logos mərkəzi olaraq həkimlərlə fəaliyyətdə oluruq, yəni birgə işimiz var. Yəni düzdür, mən həkim deyiləm əlbəttə ki, amma artıq bizim həkimlərimiz bu beyin təzyiqini, bəli, təbii ki, alternativ dəstəklər mütləq lazımdır. Beyin təzyiqi deyilən bir anlayışın olmadığından, yəni burada həkimlərimiz bizdən daha yaxşı bildirərlər. Sadəcə bundan fərqli tərəfdən qaynaqlanmış bir inkişaf pozuntusu ola bilər. Səsləri isə demirsə, əgər inkişafında pozuntu yoxdursa, logopedik tərəfdən kömək edə bilərik. Amma 4 yaşında danışmağa başlaması bir problem deyil. Əlbəttə ki, inkişafının problemli olduğunu deyə bilər. Sadəcə yenidirəm, yoxlamadan nədə yanlışlıq eləmək istəmirik. Bəzən olur ki, genetik olaraq uşağın daxili nitqi formalaşır, hər şey başa düşür, əla, gözəl, amma aktiv nitqə keçə bilmir. Yəni siz də, biz də burdan məlgəyə çox gözəl vasitəyik ki, valideynlərə bildirək ki, ödənişsiz diaqnostikalarda biz tam bunların cavabını uşaqla görüşdüyümüz halda verə bilərik. Eynən, hər zaman deyirik, hər buraxılışımızda vurğulayıram və bu gün də yenə də vurğulayıram ki, dəyərli izləyicilərimiz, mesaj yazmaqla, zəng edib sual verməklə qane olmuyor. Mütləq və mütləq mütəxəssis dəstəyi alın. Bunun üçün də bütün şəraitlərimiz var. İstər Respublikanın regionlarında fəaliyyət göstərən Logos Psixoloji və Nitqi İnkişaf Mərkəzinin filiallarında, istərsə də paytaxtda, istərsə də elə Abşeron Xırdalanda. Yəni istənilən ərazidə sizə yaxın olan ərazinin Logos Psixoloji və Nitqi İnkişaf Mərkəzinə yaxınlaşıb mütəxəssis dəstəyi ala bilərsiniz. Digər sualı da oxuyum. Suallarımız o qədərdir. Salam, oğlumun 15 yaşı var, dərslərini oxumaq vaxt əziyyət çəkir, çox istəyir oxusun, amma çəkin çətin qavrayır və yadında saxlaya bilmir. Ona necə kömək edə bilərik? İdrak proseslərinin korreksiyası, yəni zaten yeniyetməlikdə uşaqların pedaqoji həvəsi nisbətən aşağı düşür. Bu təbii olan bir şeydir, çünki onların ünsiyyət bacarığı artır, onlar sosial ünsiyyətə daha çox meyillidirlər, nəinki dərs proseslərinə. Lakin bu dönəmdə uşağa biz dəstək olsaq, yəni yeniyetməyə dəstək olsaq, zamanını düzgün idarə etməyə öyrətsək, onu həm özünə vaxt ayırıb, həm dərslərinə vaxt ayırmağı planlarını qura bilsə, bir də eyni zamanda uşağın diqqətini, yaddaşını, məntiqi üzərində bir diaqnostik dəyərləndirmə aparıb, bunları da korreksiyaya qoya bilsə, yeniyetmələr öz dərslərindən də zövq alacaqlar, dostlarından ünsiyyətlərdən. Arxan, elə yeniyetmələrdən danışmışsan, uşaqdan keçid alın mən bura. Bəs yeniyetmələrin dərsə həvəslərin azalmasının səbəbi nə olur? Məktəbmi, ailəmi, ətraflarımız da yeniyetməlik dönəmi çətin dönəmdir. Bunu bilirik, hətta uşaqdan da çətin. Onlara xüsusi bir diqqət olmalıdır ki, onlar etabı rahat atlatsınlar. O həvəsin ölməsini istəyir. Vasif müəllim, hər yaş dönəminin özünün tələbatları var. Necə ki, məktəb kiçik məktəb dönəmində əsas aparıcı fəaliyyət tələbatda təlimi olan tələbatdır. Yeniyetmə dönəmində əsas aparıcı fəaliyyəti ünsiyyətdir. Yəni artıq yeniyetmə bir balaca kitabdan uzaqlaşıb sosial cəmiyyəti tanıma, həmcinsini tanıma və yaxud da belə qarşı cinsi tanıma bu cür maraqlar yaranır. Bunlar insan sağlam insan psixologiyası üçün normal bir istəklərdir. Sadəcə valideynlər nə edirlər? Valideynlər bu keçidin bəzən qəbul eləyə bilmirlər və uşağın o bacarıqlarını, o istəklərini əlindən alıb dərslərə oturmağını istəyirlər. Bu da biraz problemlər yarada bilir. Aydındır. Xəttə izləyicimiz var. Ayşə xanım. Alo. Salam. Hər vaxtınız xeyir olsun. Salam. Mən həkimə sual vermək istəyirəm. Bağlı üçün narahat edirəm sizə. Buyurun, buyurun. Həkim, uşağın 3 yaşı var. Çox əsəbidir. Əlinə gələn tuğluyur. Bacısının saçını yonur. Bacısında 6 yaşı var. Aha. Danışır mı? Danışır. Danışığında da biraz belə floridir. Şirinliyi var yəni. Bəs bacısı bağçaya və yaxud da məktəbə gedir? Birinci sinifə gedir, bəli. Ondan qabaq bağçaya gedirdi? Xeyr, bağçaya getmirdi. Məktəbə qədər hazırlığa qoymuşdu. Yaxşı. Bəs ümumiyyətlə bacısı evdə olduğu dönəmdə də bunu edirdi? Bəli, eləyirdi. Yəni həmişə belə biraz aktiv uşaqdır, çox əsəbidir. Oldu. Çox sağ olun, təşəkkür edirəm sualınıza görə. 3 yaş dönəmi ümumiyyətlə kritik yaş dönəmidir. Bu dönəmdə bəzən uşaqlar özlərini tam ifadə etməyəndə qarşı tərəfə vura və yaxud da hər hansı bir qıcıqlandıra bilərlər. Əgər böyük bacı və yaxud da qardaşın özəl həyatı varsa, yəni bağçaya mı gedir, məktəbə hazırlıq, məktəbə mi gedirsə, uşaq təbii ki, onunla yaşıd olmaq üçün çalışır ki, onun kimi olmaq. Ayrı-ayrı fəaliyyətlərdə məşğul olduğu zaman ortaya gələndə bu cür davranışlar göstərə bilərlər. Uşaq inkişafı normalsa bir problem görmürük. Təşəkkürlər. Anar xanım, bir nüansa da toxunum, vaxtımız dardı. Çox geniş müzakirə edə bilmirik, amma yenidən qayıdacaq bu mövzulara sizlə. Uşaqlara bəzən valideynlər savadsızdır, deyir. Nə qədər loru səslənsə də bu damğa uşaqlara vurulur və savadsızsan deyilib, elə də bir formalaşma ilə gedir. Bu necə, nə qədər düzgündür? Valideyn bunu nə qədər özlüyündə təsbit edə bilər ki, bu uşaq savadsızdır? Bəli, çox düz vurguladınız. Özü-özlüyündə necə təsbit edə bilər? Əgər bir valideynin uşağının bacarıqlarını qiymətləndirə bilmirsə, yəni mütəxəssis tərəfindən qiymətləndirilməyibsə, uşağına savadsız deməyi valideynin uşağa qarşı olan haqsızlığıdır. Və əlbəttə ki, o mərdi qova-qova namərd edirlər misalına nümunə götürərək, bir uşağın bacarıqlarını bilmədən ona savadsızsan deyib-deyib, onu pedaqoji tərəfindən soyuda bilərik və onu həqiqətən də bacarıqsız vəziyyətə gətirə bilərik. Bunun üçün də bütün valideynlər, məktəbdən
məktəbə qədər dönəmdə, ilkin məktəb dönəmində uşaqların inkişaf dəyərləndirməni aparsınlar. Hansı tərəfi yüksəkdirsə, o tərəf üzərində işləmək lazımdır. Həm pedaqoji, həm də psixoloji tərəfləri. Çox təşəkkür edirəm. Minnətdaram bu gün gəldiniz. Maraqlı məsləhətlərinizi verdiniz, tövsiyələrinizi elədiniz. Dəyərli izləyicilərimiz, uşaqların məktəb dönəmində yaşadığı çətinliklərdən danışdıq. Qonağımız Logos Psixoloji və Nitki İnkişaf Mərkəzinin uşaq şöbəsinin baş psixoloqu Anara xanım Quliyeva idi. Sabah isə eyni məkanda, eyni zamanda Logos Psixoloji və Nitki İnkişaf Mərkəzinin Nəzarət Təftiş şöbəsinin psixologiya bölməsinin rəhbəri uşaq psixoloqu Aygül Məlikova ilə boşanmanın uşaqlara təsirindən danışacağıq. Diqqətiniz bizdə olsun.